Bu gün Gürcüstanın sabiq prezidenti Miqail Sarkashvilinin pəncə işi üzrə növbəti məhkəmə iclası keçiriləcək. ETV-nin Gürcüstan bürosu xəbər verir ki, iclas saat 11.00-da Tbilisi şəhər məhkəməsində başlayacaq. Sarkashvilinin məhkəmədə iştirak edib etməyəcəyi hələ ki məlum deyil. İş üzrə sabiq prezident Sarkashvili, həmçinin Gürcüstanın Xüsusi Dövlət Mühafizə Xidmətinin sabiq rəhbəri Teymuraz Canaşiya qrup şəklində küllü miqdarda dövlət vəsaitini mənimsəməkdə ittiham edilir. Dövlət İttihamçısı müttəhimləri büdcədən təxminən 9 milyon dollar mənimsəməkdə ixtiram edir. Müdafiə tərəfi ittihamları əsasız hesab edir.